Sünikin daha iki kəndi Azərbaycana verilir Paşinyan adlarını açıqladı. Sünik bölgəsində sərhədlərin müəyyənləşdirilməsi üçün işlərin aparıldığı barədə sizə məlumat verilib. Bu prosesin müəyyən nüansları və çətinlikləri var. Yeni Sabah Az Erməni mediasına istinadən xəbər verir ki, bu barədə Ermənistanın baş naziri Nikol Paşinyan Nazirlər Kabinetinin iclasında bildirib. O əlavə edib ki, sərhədlərin demarkasiyası və delimitasiyası barədə müxtəlif mülahizələr yürüdülə bilər. Amma bu proses Sünik vilayətinin təhlükəsizliyini gücləndirmək üçündür. Burada iki yaşayış məntəqəsi var, Borutan və Şurnuq kəndləri. Bu bəzilərində müəyyən suallar yarada bilər, müəyyən ağırlı vəziyyətə səbəb ola bilər deyən baş naziri hər iki kəndin Azərbaycana qaytarılacağını eyham edib. Paşinyan bunun ardınca bildirib ki, hökumət həmin kəndlərdə yaşayanları kompensasiya ilə təmin edəcək, vətəndaşlarımızın maraqları tam qorunacaq. Eyni zamanda Ermənistanın beynəlxalq qanunlarla tanınmış sərhədlərindən 1 millimetrdə olsun ərazi güzəştə gedilməyəcək. Bu proses sərhədlərin demarkasiyası və delimitasiyası kimi qəbul edilməməlidir. Burada məqsəd təhlükəsizlik məsələlərini həll etməkdir deyə baş nazir vurğulayıb. Onun sözlərinə görə 10 gün sözü gedən kəndlərin sakinləri ilə söhbət aparmaq, proseslər haqqında onlara ətraflı məlumat vermək tapşırılıb. Paşinyanın dediklərindən belə anlaşılır ki, yaxın günlərdə hər iki kənd Azərbaycana qaytarılacaq. Erməni mediası isə baş nazirinin bu fikirlərini növbəti xəyanət kimi qiymətləndirir. Erməni faşizmi yenə baş qaldıra bilər, prezident biz öz istəyimizə nail olduq. Dekabrın 10-da Zəfər paradı keçirildi. Zəfər paradında biz düşmənin məhv edilmiş və qənimət götürülmüş texnikasını nümayiş etdirdik və öz hərbi potensialımızı nümayiş etdirdik. Biz bundan sonra da ordumuzu gücləndirəcəyik. İndi gələn ilin büdcəsi müzakirə olunur, mənim təşəbbüsümlə hərbi xərclər artırılır. İlk növbədə ona görə ki, müharibə zamanı biz bir çox silah-sursatdan istifadə etdik, onları bərpa etmək lazımdır. Eyni zamanda müasir texnikanın bundan sonra da alınması nəzərdə tutulur. Bundan sonra da ordumuzun müasirləşdirilməsi, ordumuzun döyüş potensialı, ordumuzun peşəkarlığı daim diqqət mərkəzində olacaqdır. Axaraz xəbər verir ki, bunu Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Müzəffər Ali Baş Komandanı İlham Əliyev dekabrın 23-də işğaldan azad edilmiş Qubadlı və Zəngilan rayonlarında olarkən deyib, biz qələbə qazanmışıq, düşməni torpaqlarımızdan qovmuşuq. Amma heç kim təminat verə bilməz ki, bir neçə ildən sonra erməni faşizmi yenə baş qaldırmasın. Ona görə Azərbaycan dövləti həmişə güclü olmalıdır. Azərbaycan dövlətinin həmişə güclü ordusu olmalıdır. Biz gücümüzü bilirik. Dünya da bizim gücümüzü bilir. Biz nəinki öz ərazimizdə istəsəydik, Ermənistan ərazisində istənilən hərbi əməliyyatı tamamilə yerinə yetirə bilərdik. Bugün də yerinə yetirə bilərik. Ermənistan tərəfi də bunu bilir. Sadəcə olaraq biz həmişə beynəlxalq hüquqa hörmətə yanaşmışıq və həmişə demişəm ki, bizim başqa ölkələrin torpaqları ilə işimiz yoxdur. Biz öz torpağımızda yaşamalıyıq, yaşayacağıq, düşməni öz torpağımızdan qovmuşuq, bütün bu bölgəni bərpa edəcəyi dövlət başçısı bildirib. Daxili İşlər Nazirliyi Baş Dövlət Yol Polis İdarəsi vətəndaşlara müraciət edib. BDP-dən reporta daxil olan müraciətdə deyilir. Hava şəraitinin kəskin dəyişməsi ilə əlaqədar yollarda qəzalar və digər xoşagəlməz halların baş verməməsi üçün Baş DYP İdarəsi sürücüləri nəzərinə çatdırır ki, istifadə etdikləri nəqliyyat vasitələrinin texniki sazlığına diqqət yetirsinlər. Bəzi ərazilərdə qar yağması yolların buz bağlama ehtimalının olmasını nəzərə alaraq belə hava şəraitində sürücülərə qış mövsümünə uyğun şinlərlə təchiz edilməmiş, eləcə də istismar müddəti çox olan ABS tormoz sistemləri ilə təchiz olunmayan köhnə avtomobillərdə mümkün qədər az istifadə etmələri tövsiyə olunur. Eyni zamanda nəqliyyat vasitələrini idarə edən şəxslər hərəkət sürətini hava şəraitinə uyğun seçməli, zərurət olmadan ötmə əməliyyatı aparmaqdan, qəfil manevrlər və kəskin tormozlama etməkdən çəkinməli, yola çıxmazdan əvvəl avtomobilin şüşə silingeclərinin və şüşə yuyanların xarici işıq cihazlarının işləyə vəziyyətdə olmasına əmin olmalıdırlar. Piyadalar isə ancaq şəkil ilə hərəkət etməklə avtomobil yollarına çıxmasınlar və yolları yalnız müəyyən olunmuş yerlərdən keçsinlər. Bütün hərəkət iştirakçılarına, özlərinin və digər şəxslərin həyat və sağlamlığına təhlükə yaranmaması üçün son dərəcə diqqətli olmağa, qaydalara riayət etməyə çağırır. Prezident İlham Əliyevin dekabrın 22-sində imzaladığı Azərbaycan Respublikası vətəndaşlarının 2021-ci ilin yanvarın 1-dən 30-una dək müddətli həqiqi hərbi xidmətə çağırılması haqqında sərəncamı əsasən 2003-cü ildə doğulmuş və çağırış gününə dək 18 yaşı tamam olmuş, habelə 1986-2002-ci illərdə doğulmuş, yaşı 35-ə dək olan Azərbaycan Respublikasının silahlı qüvvələrində müddətli həqiqi hərbi xidmət keçməmiş, müddətli həqiqi hərbi xidmətə çağırışdan möhlət hüququ olmayan və ya müddətli həqiqi hərbi xidmətə çağırışdan azad edilməmiş Azərbaycan Respublikası vətəndaşları 2021-ci il yanvarın 1-dən 30-una dək müddətli hərbi xidmətə çağırılacaqlar. Bu barədə səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin çağırışçılara müraciətində deyilir. Əziz çağırışçılar, bildiyiniz kimi Müzəffər Ali Başkomandan, Prezident İlham Əliyevin rəhbərliyi ilə rəşadətli Azərbaycan ordusu Ermənistan tərəfindən işğal edilmiş torpaqlarımızı 44 günlük müharibə ərzində azad etməklə möhtəşəm zəfər tarixi yazdı. 2021-ci ilin yanvar ayından etibarən siz qalib silahlı qüvvələrimizdə müddətli həqiqi hərbi xidmətə başlamaqla şərəfli Azərbaycan əskəri kimi vətən qarşısında borcunuzu yerinə yetirəcəksiniz.
edəcəksiniz. Əlavə olaraq bildirir ki, sizin müddətli hərbi xidmət keçmək üçün təyin olunduğunuz xidmət yerləri barədə məlumat veriləcəkdir. Hərbi qeydiyyatda olduğunuz xidmətin yerli idarə, şöbə və bölmələri tərəfindən çağrıldığınız halda adiyyatı üzrə gəlməyiniz zəruridir. Çağırışçılardan Azərbaycan Respublikası Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən verilmiş qərar və tövsiyələrə, xüsusi karantin rejiminin tələblərinə, özünə təcrid və sanitar gigiyena qaydalarına riayət etmək xahiş olunur. Hörmətli çağırışçı, sağlamlığını qoru və Azərbaycan əskəri kimi şərəfli adı daşımağa hazır ol. Nazirlər Kabineti Azərbaycan Respublikasında 2020-ci il dekabrın 14-dən xüsusi karantin rejiminin sərtləşdirilməsi haqqında qərarında dəyişiklik edib. Belə ki, sərtləşdirilmiş karantin rejimində hərbi xidmətçilərin hərəkətini tənzimləmək üçün qərara əlavə edilib. Əlavəyə görə müddətli həqiqi hərbi xidmətə çağrılan şəxslərin yaşadıqları və olduqları yerdən hərəkətini Azərbaycan Respublikasından səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin çağırış vərəqəsi və ya tibbi müayinədən keçmək üçün göndərişi əsasında hərbi xidmətdən təxris olunan şəxslərin yaşadıqları və olduqları yerə gəlməsinə isə onların hərbi bileti və müvafiq hərbi hissə tərəfindən verilmiş vərəqə əsasında yol verilir. Prezident İlham Əliyev Azərbaycan Respublikasının Cəbrayıl rayonunun işğaldan azad edilməsi uğrunda aparılmış döyüş əməliyyatlarında iştirak edərək şəxsi igidliyi və şücaət nümayiş etdirmiş, Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi qulluqçularını Cəbrayılın azad olunmasına görə medalı ilə təltif edilməsi ilə bağlı sərəncam imzalayıb. Kaliber son günlər Dağlıq Qarabağda üç tərəfli bəyanatda razılaşdırılmış rəqəmdən dəfələrlə çox, daha dəqiq desək 10 mindən artıq Rusiyalı sülh məramının yerləşdirilməsi ilə bağlı sosial şəbəkələrdə yayılan şayələrə aydınlıq gətirib. Bu barədə Kaliber layihəsinin YouTube kanalı paylaşım edib. Videoda sözü gedən şayənin əsassız olması məntiqi cəhətdən izah edilib.